Her vaxtınız xeyir. Azadlıq Radiosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinlə mən, Vaqif Məmmətli, bugünkü xəbərlər. Azərbaycan Suriyadan köçən ermənilərin işğal altında olan Dağlıq Qarabağda məskunlaşdırılmasını araşdırmaq üçün ATƏT-ə müraciət edib. Bunu mayın 8-də Bakıda keçirdiyi mətbuat konferansında Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmətyarov deyib. Nazir qeyd edib ki, o ATƏT sədrinə rəsmi məktub göndərərək fakt araşdırıcı missiyanın bu məsələni araşdırması üçün Qarabağa getməsini xahiş edib. Mayın 8-də isə Şuşanın işğalından 22 il ötür Ermənistan ordusu 1992-ci il mayın 8-də Şuşanı işğal edərkən 480 nəfər öldürülüb, 600 nəfər yaralanıb, 150 nəfər əlil olub, 25 minə yaxın adam isə məcburi köçkün düşüb. Hazırda Azərbaycanın 20% ərazisi işğal altındadır. Şuşa haqqında nə bilirsiniz? Atəşkəs sözü sizə nə deyir? Rəvan Seyfullanın Bakı küçələrində keçirdiyi sorğu. Şuşa haqqında nə deyə bilərsiniz? Şuşa haqqında onu deyə bilərəm ki, 1992-ci ilin mayın 8-də işğal olunub. Azərbaycan yaralı belə deyə də yeridir. Əslində, Şuşanın işğalında bizim hökumətimizin böyük günahı olub. Yəni, belə bir yer idi ki, strateji mövqədən oranı işğal etmək, belə deyəlim, qeyri-mümkün idi. Amma belə. Hal-hazırda olmayan bir şey. Başqa bir şey deyə bilərəm. Nə deyə bilərsiniz Şuşa haqqında? Mən bilirik ki, Azərbaycan gözəl rayonlarındandır. Bir də ki, ermənilərdədir, başqa. Bugün Şuşanın işğal günüdür, 8-ci, amma o bir çox gənclərdən soruşsanız, bugünü qələbə kimi, qələbə günü kimi də deyə bilərlər. O vaxtlar dövlətin başında duran birinci şəxsin İranda sülh danışıqlarında yox. Əgər Şuşada səngərdə əskərlərin yanında olsaydı, bu gün biz Şuşada da bu söhbət apara bilərdik sizlə. Bu söhbəti yox, daha yaxşı söhbətlər apara bilərdik. Yoxdur, Azərbaycanın elə bir yeri yoxdur ki, Şuşa kimi mənzərəli olur. Şuşa bizim deməli alınmaz bir qalamız idi. Azərbaycanın bütövlüyünü qorumaq üçün Şuşanı əldə etməli idik. İndi mənfur düşmənlərimiz əlimizdən alıb öz mənfurluqları ilə. Heç nə deyə bilmirəm. Şuşa bizim vətənimizdir. Bu gün də alım günüdür. Başqa nə deyə bilərəm? Heyfsdənirik. İstəyərdik ki, yenə öz vətənimizə, torpağımıza gedək. O torpaqlar Şuşa bizim dədə-baba torpaqlarımızdır. Şuşa bizim ağırlı yerimizdir də. Şuşa deyəndə biz nə hiss keçirdə bilərik? Qarabağ vətənimiz, Azərbaycanımız, işğal olunmuş torpaqlarımız. Şuşa deyəndə yaralı yerimizdir də. Azərbaycanın səfalı yeridir, ora işğal olunub. Yəni, istəyərdik ki, belə olmasın da, vətənimizin bütün torpaqları Azərbaycana birləşdirilsin. Şuşa deyəndə ağlıma ağlamaq gəlir, heç nə gəlir. Səhəriyə biz nəşətə plakalı, Şuşanı bütün veriblər, bütün muzeyləri göstərirlər bizə, ondan sonra da reklam verirlər ki, bu sasız kanalın, bu kalbasanı alın. Mənim ağlıma o gəlir ki, biz Şuşanı ancaq bugün yadımıza salırıq, sonra da reklamla mahnılar oxuyuruq. Mənim ağlıma o gəlir və mən oturub ağlayırdım. Azərbaycanın bədbəxtçiliyidir. Başqa heç nə. Biabırçılığı, başqa heç nə deyilmələr. Şuşa deyəndə Üzeyir Hacıbəyev gəlir birinci növbədə. İsa Bulağı gəlir, Cıdır Düzü gəlir. Şuşa Azərbaycanın, Qarabağın paytaxtı deməkdir. Şuşa 1992-ci ildə 8 may tarixində alınıbdır. Şuşa Azərbaycanın canı, sonra nə deyim, başqa nə? Dəhşət. Şuşa indi harada olmalıdır, kiminki olmalıdır, kiminki də əslində Şuşa. Niyə belə olsun? Yəni o boyda aciz millətik biz. Elə bu qədər. Bəs atəşkəs sözü sizə nə deyir? Atəşkəs sözü ümumi mənada yaxşı bir sözdür. Yəni ki, biz qarşılıqlı anlaşma aparırıq. Nəsə, cəbhə xətlərimiz sakit olacaq, cəmaata atəş açılmayacaq. Mən özüm Cəbrəlidənəm, qaçqınam. Atəşkəs nə olacaq? Yəni, müharibə etməmək də güya. Atəşkəs azadlıq deməkdir. Atəşkəs yəni müharibəni kəsmək, xilas olmaq hər şeydən. Yəni, biz belə başa çürük. Dəqiq olub, bilmədim, yalan deyək. Sülh məramlı qüvvə deməkdir də bu mənada. Sülh, yəni qarşı tərəflərin bir-birinə atəş açılması. Atəşkəs sözü də heç nə. Oturun və sizin torpaqlarınızı yavaş-yavaş alınır, baxın, o gəlir. Prezidentimiz, əgər atəşkəs olubsa, mərhum ulu öndərimiz,
Heydər Əlirzoğlu yani böyük siyaset göstərdi, ateşkəs yarattı. O da bizim yani inşafımız için çok müsbət rol oynadı. Ateşkəs hakkında danışmak çətindir, çünkü olmayan bir şey hakkında fikir yürütmək əfsusar olsun ki olmaz. Gündə televiziyaya baxanda mən o ateşkəsi eşidirəm. Cəmaatın evlərin, mənzillərin, mebillərin gülləliyib dağıdırlar. Nə ateşkəsdir bu? Ateşkəsə əməl etmək lazımdır ki, ateşkəs olsun. Yoxsa elə belə sözlə ateşkəs, ateşkəs, ateşkəs əməl olunmur. Ümumiyyətlə, söhbət mən belə başa düşürəm ki, Qarabağ müharibəsindən gelir. Müharibə də 88-ci ildə başlayıb, 94-cü ilin mayında da ateşkəs olub. Yəni, müvəqqəti olaraq iki dövlət arasında müharibə dayanıbdır. Ateşkəs müvəqqəti olaraq müharibənin dayanmasıdır. Adi əhalinin, cəmatın başını ağladılmaq söhbətidir. Şuşa bizim de onu çoxdan almaqlı idilər. Birinci otili Şuşadır. Sonra isə olimpiyadadır, sonra filan kəs şeylər. Bakı Ağır Cinayətlər Məhkəməsində Seçkilərin Monitoringi və Demokratiyanın Tədrisi Mərkəzinin rəhbəri Anar Məmmətli, qurumun icraçı direktoru Bəşir Süleymanlı və Könüllülərin Beynəlxalq Əməkdaşlığı İctimai Birliyinin rəhbəri Elnur Məmmədovun məhkəməsi davam edib. Məhkəmədən 10 şahid dindirilib. Onlar təqsirləndirilən şəxslərdən şikayətçi olmadıqlarını deyiblər. Vəkil İradə Cavadova Azadlıq Radiosuna prosesin hələ ki normal keçdiyini və əsas şahidlərdən hələ 6-sının dindirilmədiklərini deyib. Anar Məmmətli 2013-cü dekabrın 16-sında həbs olunub, qanunsuz sahibkarlıq, vergidən yayınma və vəzifə səlahiyyətlərini aşmaqda ittiham olunur. O ittihamları rədd edir, həbsinin fəaliyyəti ilə bağlı olduğunu deyir. Bakı Ağır Cinayətlər Məhkəməsində qanunsuz narkotik maddə saxlamaqda ittiham olunan gənc bloger Əbdül Əblovun da məhkəməsi davam edib. Turxan Kərimov xəbər verir. Mayın 8-də Bakı Ağır Cinayətlər Məhkəməsində bloger Əbdül Əblovun məhkəmə prosesi keçirilib. Hakim Həsən Əhmədovun sədrliyi etdiyi prosesdə şahid ifadələri dinlənib. Prosesdə müdafiə tərəfi iki vəsadətlərə çıxış edib. Bugün yalnız müdafiə tərəfinin şahidlərinin dindirilməsi barədə vəsadət verdi. Belə ki, Əbdül Əbilovun evinin yerləşdiyi yer və tutulduğu yer polislər göstərdi ki, onu bloka girərkən saxlayıblar və orada üzərində axtarış aparıblar və axtarış zamanı narkotik vasitəsi aşkar olub götürülüb. Lakin təsadüfən elə düşüb ki, Əbdül Əbilovun binasının üzbəyüz ərzaq mağazasıdır. Həmin ərzaq mağazasının sahibi və orada olan başqa şəxslər bizim şahidlər kimi dindirir, hadisəni görürlər və biz onu həmin şəxslərin şahid kimi dindirməsini xahiş elədik. Onlardan ikisi bugün ifadə verdi. Biri mağazasının qardaşı oraya, onun yanına gəlmiş qardaşı. Onlar konkret olaraq bir farklı diqqət yetirdilər ki, əgər polislər deyirlər ki, biz saxladıq, onun üzərində baxış keçirdi, özü çıxardı, təhvil verdi, sonra deyir ki, xahiş edirəm, qalxaq yuxarı, yuxarıdakını da təhvil verəm. Amma məlum oldu ki, Əbdül Əbilov saxlandıqdan sonra şahidlərin dediyinə görə aparılıb, sonra bir də qaytarılıb hadisə yerinə və qaytarılanda maşından dedi, əli qandallı olub artıq. Əbdül Əbilov keçən ilin noyabrında həbs olunub. O, küllü miqdarda narkotik maddə saxlamaqda, satmaqda ittiham olunur. Vəkili deyir ki, bu, Facebook fəallarının maddəsi olduğu üçün Əbdül Əbilova da belə bir ittiham irəli sürülüb. Əbdül Əbilov Facebookda yaltaqlara dur deyə səhifəsinin idarətçisi olub. Həbs ediləndən sonra həmin səhifə bağlanıb. Əbdül Əbilov ötən ilin noyabrında həbs olunub, o Facebookda yaltaqlara dur deyək səhifəsinin rəhbəri olub və həbsindən sonra həmin səhifə bağlanıb. Gənc fəal sosial şəbəkələrdə hakimiyyəti tənqid etdiyinə görə həbs olunduğunu deyir. Art for Democracy, Demokratiya naminə incəsənət kampaniyasının tədbiri yenə də baş tutmayıb. Tədbirdə kampaniyanın saytı və Azərbaycanda incəsənət sayəsində azadlığın vəziyyəti barədə hazırladığı hesabat təqdim olunmalıydı. Nüşabə Fətullayeva xəbər verir. Azərbaycanda artistik ifadə azadlığı yaradıcılıq təzyiq altında. Təzyiq altında yaradıcılıq. Demokratiya naminə incəsənət hüquq müdafiə kampaniyası üzrə hazırlanan hesabat belə adlanır. Hesabat ictimaiyyəti təqdim etmək cəhdləri bir neçə ayda yubanır. Niyəsi də odur ki, təqdimat üçün yer tapılmır. Yer olmasına yer var. Digər ki, bu yerlər Demokratiya naminə incəsənət, Art for Democracy kampaniyasının üzünə qapalıdır. Bu vəziyyəti göstərir ki, ölkədə sərbəst toplaşmaq və ifadə azadlığına olan münasibət budur. Əvvəlcədən razılaşdırılan məkanlardasa ya tədbir başlamazdan öncə işıqlar sönür və ya hansısa fövqəladə vəziyyət yaranır. Yox, nə səbəb? Yox, yox. Bir qaçın formasiyonu.
ya da heç bir əsas gətirilmədən yer sahibləri tədbirin təxirə salınmalı olduğunu bildirirlər. Yanvarda parkın atəlində film nümayişində 5 dəqiqə qalmış, başlanmasına 5 dəqiqə qalmış uşaqları kəsmişlər. Ondan əlavə təxminən 20-25 gün bundan qabaq eyni tədbirin Grand Oteldə keçirilməsinə yenə son anda imkan vermədilər. Ondan qabaq Qafqaz Otel imtina eləmişdi. Bugün də bu otel imtina elədi. Yəni, belə deyək də, hansısa fövqəladə halın baş verməsi argumenti tamamilə əsassız və gülməlidir. Mayın 8-də Central Park Oteldə planlaşdırılan təqdimatda baş tutmayıb. Təqdimatın başlamasına yarım saat qalmış təşkilatçılara tədbirin baş tutmayacağı xəbər verilib. Sən deyir, hətta Fövqəladə Hallar Nazirliyindən gəliblər. Problemləri var ki, məsələn, işıq sistemlərində problem yaranıb, qaz sistemləri. Yəni, belə deyək də, fövqəladə nə hansısa hal baş verib. Yəni, belə deyək də, şəxsən mən inandırıcı olmadı, amma o biri tərəfdən də nə edə bilərik? Yəni, təşkilatçılar isə çıxış yolunu elə otelin qarşısında tədbirə gələnlərə hesabat haqda məlumat verib, onu paylamaqda görüb. Rəsul Cəfərov deyir ki, təkcə yer problemi ilə rastlaşmayıblar. Təqdimata bir neçə gün qalmış, sayta da hakir hücum olub və sayta giriş mümkün deyil. Bugün həm də web saytımızın təqdimatı olmalı idi. Web saytımız işləmir. Artıq 2 gündür hacker hücumları həyata keçirilir və sayt faktiki çökdürülüb. Artvo Demokrasi Azərbaycanda ictimai siyasi proseslərin incəsənətdə əksidir. Yəni dənizin üzərində neft, yəni böyük neft pulları qazanılır. Altında isə onlarla siyasi məhbuslar var ki, yəni bu neft tutalım müxtəlif mövzular karikatura, rəsm, fotolarla və ya rep musiqi ilə çatdırılır. 21-ci əsrdə burada kim qalır? Vaxtı ilə tanınmış bir alimin oğlu ailəsi ilə burada səfil, yorğun, çöldə 10 dərəcə çovğun. Azad cəmiyyətin insanları, üzvləri yığışıb bir deməli öz hesabatlarını paylaşırlar. Yəni burada bir qorxulu məqamlar görmədiyim halda, yəni bu işlərin baş verməsi əlbəttə bilmirəm nədəndir və çox bunu pis baxıram ki, yəni ki əslində əgər bu bilərəkdən belədirsə, çox pis ki bizdə bu azad cəmiyyətdə belə hallar baş verir. Mayın 8-də planlaşdırılan tədbirdə Azərbaycanda incəsənət sahəsində azadlığın vəziyyəti haqda hesabat və kampaniyanın saytının təqdimatı gözləndirdi. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin işçiləri mayın 8-də prezident aparatında olublar. Dəmir yolçular iş yerlərinin ixtisarı, izamiyyət pullarının verilməməsi və əmək haqlarının tutulmasından gileylənirlər. Abbas Əli xəbər verir. Gedib Afrikada, Zimbabvedə neyqir çəkmək istəyirsinizsə, buyurun gəlin Azərbaycan Dövlət Dəmir Yol İdarəsi, Bələdçilər İdarəsinin kişi işçiləri, Afrikanın, Zimbabvinin qara qulları, bu xalqı, başqa xalqları, bu ölkədən o ölkəyə danışan, dəşiyan qara qullar bax bizim. Bir də nə o qalıb ki, rəngimizi qaraldı. O 13-cü aylıqlarımızı, o saatlarımızın ən aşağı tarifinə bir saatimizi bizi 1 manat 75 qəpik olduğu halda bizim bir saatimizi 1 manat 55 qəpikdən hesabla 1 manat 20 qəpiklərimizi yeyə bilər. Yəni bu da bizim şahatımız budur. Şahatımıza da baxan yoxdur. Gəlmişik buraya, deyir ki, Əzizə xanım qəbul edəcək. Əzizə xanım da heç bir səlahiyyəti yoxdur. Əzizə xanım da ki, katibədir. Necə qəbul edəcək, nə olacaq bilmirəm. 2007-ci ildən qadın bələdçilər götürüblər. Hansı ki, bir həftə işləməmiş, onları götürüb şimal qatarlarına da yola salırlar, bizi işdən çıxardırlar. Onlara veriblər maaş. Eyni bələdçi funksiyasını daşıyırıq. Biz də onlar da. Onlara verilibdir 450-500 manat, bizə verilib 50-60 manat. Xahiş edirik. Biz də onu tələb edirik ki, o arada olan fərqi bizə qaytarsınlar. Bir belə millətə zülüm eləmək olar. Sən kimsən mənim haqqımı yeyirsən? Hansı əsası haqq yeyirsən? Sənə kim icazə verib fəhlənin haqqı yeməyə? Peyğəmbər fəhlənin haqqını danmır, Allah fəhlənin haqqını danmır. Sən kimsən fəhlənin haqqını danasan? Bugünkü gün Arif Əskərov, Əlirzə Süleymanov bizi qəbul eləmir. Gəlirsən bura Əzizə xanım qəbul eləyəcək. Sən prezident seçib qoyub bura qəbul elə vətəndaşı. Vətəndaşın qayğısına qal, dərdinə qal. Bu boyda ölkənin başçısı deyir, öndə mən dalımca suyur.
Prezident bir yere gelir, prezidentin tabiçiliğinde olan bir memur bu cemaate ses vermiyor. Tatil mesajı döyende 28'e bizim gözü oturduk ulu önden kabrin üstünde. Bu fakt olarak hamıya malumdur. Da bizim hiç kes bizi. Gidip oturak diye Allah sana rahmet eylesin. Ay el aksakalı. Sen bunlar için, bu hegemonlar için koydun götürdün bizi. Diğerlerden bize ümit yoktu da ancak şöyle ölülerden isteyek. Ancak bizim yolumuz ona kalır. Ancak ulu önderden biz kömek isteyelim. Başka bunların hiçbirinden kömek istemeye hakkımız çatmıyor. Gör ne yere gelip çıkıp ki, yine düşürük Sattar Mehvali evin kabulüne, görün orada bize ne cevap verecekler. Gel, gel, orada şahidi, hemkarlara göre ne cevap verirler? O gel bu sözlerden ötürme. Xatırladaq ki, dəmir yolçular bundan əvvəl də eyni tələblərlə bir neçə dəfə etiraz aksiyası keçiriblər. Bakıda Qız Qalası Beynəlxalq İncəsənət Festivalı keçirilir. Bu festival 2010-cu ildən keçirilir və məqsəd Bakının simvolu olan Qız Qalasını beynəlxalq miqyasda təbliğ eləməkdir. Bu il festivala Yunanistan, Misir, Yaponiya, Çin, Avstraliya, Rusiya, Çexiya, Kanada, Vietnam, Moldova və digər ölkələrdən nümayəndələr qatılıb. Ətraflı Gülər Abbasovanın reportajında. Artıq 5-ci ildir ki, Qız Qalası Beynəlxalq İncəsənət Festivalı keçirilir. Festivalın məqsədi Bakının simvolu olan Qız Qalasını qlobal miqyasda təbliğ etməkdir. Hər il bu festivala dünyanın müxtəlif ölkələrindən rəssamlar qatılır. Bu mənim Bakıya ilk gəlişimdir və ilk dəfədir ki, bu festivala qatılıram. Digər ölkələrin rəssamları ilə də tanış olmaq üçün bu çox gözəl fürsətdir. Qız Qalası və onun tarixi ilə bağlı məlumatları da oxumuşam. Qərara gəldim ki, maketin üzərində Bakının və Moldovanın simvolu kimi külək, alov və həyat ağacını təsvir edim. Bu cür festivallar digər xalqlar və mədəniyyətlərlə tanış olmaq üçün bir vasitədir. Festival təşkilatçıları Qafqaz faunasına da diqqət ayırıblar. Rəssamlar nəsli kəsilməkdə olan ceyranın heykəli üzərində də rəsimlər işləməklə faunanın qorunmasını təbliğ edirlər. Festivalda incəsənətin populyar növü olan 3D rəsimlərinin də təqdim edilməsi nəzərdə tutulub. Birinci Dünya Müharibəsindən 100 il ötür. Xatırlada ki, bu müharibəyə səbəb Avstriya-Macaristan taxtacının vəliəhdi Hersoq Franz Ferdinandın 1914-cü il iyunun 28-də Sarayevada Serb Gavrilo Prinsip tərəfindən qətlə yetirilməsi oldu. Bu müharibənin acısını həmin vaxt Rusiyanın müstəmləkəsi olan Azərbaycan da yaşayıb. Azərbaycanın hərbi tarixini araşdıran Səbuhi Əhmədov bu müharibədə vuruşan azərbaycanlılardan kitab yazıb. Müəllif Sevda İsmailovun qonağı olub. Tatar alayının müəllifinə xoş gəldin deyirik. Sağ ol, çox sağ ol. Birinci Dünya Savaşından bir əsr ötüb və birdən-birə həmin savaşda azərbaycanlıların əlaqəsi haqqında bir kitab çıxır. İstər yerli, istərsə də xarici tarixşünaslıqda bu alayın yaradılması və fəaliyyəti indiyədək niyə öyrənilməyib, Səbuh müəllim? Məsələ burasındadır ki, bu biraz stereotiplərdən məncə irəli gəlir. Sovetlər dönəmində ümumiyyətlə birinci dünya müharibəsinə diqqət olduqca az idi. Yəni, hər iki tərəf imperialist tərəf kimi göstərilir, hər iki tərəfin məqsədləri mənfur kimi qeyd olunurdu. Ona görə belə bir ciddi tədqiqatlar da aparılmırdı. O cümlədən də, yəni Azərbaycan tarixşünaslığında SSR dağıldıqdan sonra münasibət dəyişib, ilk növbədə Rusiyada onunla həmmütəfiq olan ölkələrdə bu münasibət dəyişsə də Azərbaycanda biraz bu istiqamətdə işlər biraz zəif getdi. Yəni, daha çox biz onu əsas götürmüşük ki, 1886-cı ildən əgər müsəlmanlar Rusiya ordusunda hərbi xidmətə çağırılmırdılar, elə bundan da ütadə çağırılmırdı. Amma əslində... Yəni, Cumhuriyyətin qurulmasına qədər olan dövrə qədər ki, generallar haradan çıxmışdı? Bu sualı heç kəs vermir. Bu qədər generallar var. Əli, məsələ də burasındadır ki, yəni zadəganlar öz uşaqlarını hərbi məktəblərə qoya bilirdilər. O qoyurdular da, yəni imperiyada olan vəziyyət belə idi ki, hərbi silkə aid olan şəxs də oradan da irəliyə gedə bilərdi. Dininə, təsəvvürlərinə, siyasi baxışlarına baxmayaraq. Yəni imperiya çox sayılı müharibələr aparırdı, hərbçilərə ehtiyacı var idi. Amma kütlə halında, yəni 18 yaşına çatmış cavanları da oradan da müsəlman xalqlarına çağırılmırdı. Bununla
belə elə Türkmençe müqaviləsi bitəndən sonra, yəni imzalandan dərhal sonra könüllü alaylar tərtib olunurdu. Bunlar həm sərhəd xidmətində idi, həm jandarm xidmətində olublar. Həm də iri miqyaslı müharibələr olanda ən azı 3-4 alay tərtib olunurdu. Onları atlı müsəlman alayları deyilirdi. Bu alayların bir çox döyüş bayraqları və onların qazandıqları fəxri bayraqların bir qismi Milli Azərbaycan Tarix Muzeyində qorunur. Və indi yeni-yeni tədqiq olunan bir istiqamətdir. Zaqatala alayı, misal üçün, var idi, onun bizdə bayrağı var. Polşada xidmət etmiş Zaqafqaziya alayı var. Daha sonra hətta İmperator mühafizə dəstəsində belə Azərbaycanlılardan ibarət bir eskadron tərtib edilmişdir. Yəni, xalqın ən döyüşkən ruhlu nümayəndələri seçilirdi, aparılırdı və bunlardan gələcəkdə zabit kadrları kimi istifadə olunurdu. Belə alaylardan biri də Birinci Dünya Müharibəsində olan Tatar adlı alay. Birinci Dünya Savaşı və Azərbaycanlılar mövzusu hansı sürprizlər gətirə bilər gələcəkdə? Əksinə, bu elə ilk tədqiqatlardır. Yəni, yenə deyim, Bakı Zabit Dəniz Aviasiyası Məktəbinin tarixi tədqiq olunmayıb. Düzdür, ayrı-ayrı araşdırmaları var. Biz onun şəkillərini Avar Baku saytında görə bilərik. Fuad Axundovun yazılarında bunlar qeyd olunur. Ayrı-ayrı Rusiya tədqiqatçılarında var, amma ardıcıl olaraq öyrənilməyib. Daha sonra yəni bizim hərbi həkimlərin bioqrafiyaları öyrənilməlidir. Milli ideologiyanın banilərinin bu müharibəyə münasibəti. Yəni deyim, Azərbaycanda o qaçqınlar məsələsi həll olunmuyor. Yəni çox maraqlı bir faktı da qeyd edeyim. Azərbaycana türklər, acarlar, sonra Anadolu'da yaşayan Azərbaycanlılarla bərabər burada erməni qaçqınları da var idi. Rusiya tərəfindən, imperiya tərəfindən Qafqazda yaradılan qaçqınlara kömək komitələri yalnız erməni qaçqınlarına kömək göstərdi. O birisilər, yəni Milli Müsəlman qaçqınları sanki yox idi. Və belə olan şərait çox maraqlıdır. Hacı Zeynalabdin Tağıyev başda olmaqla bizim milyonçular və maarifçilər toplaşdılar və özləri Bakı qaçqınları kömək komitəsi yaradılar. Yəni, imperiya iləyirsiniz, iləyirsiniz, iləmirsiniz, biz iləyəsik. Və çox maraqlıdır ki, yəni qeydlərdən birində göstərilib ki, həmən bu komitənin verdiyi pullar sayəsində ən azı 12 min acar və türk uşağı aclıqdan və ölümdən xilas olunub. Yəni, bu da var. 12 min uşağın xilas olunması həm bəşər baxımından, ümumiyyətlə, həm bəşər baxımından çox böyük. İndi sizə təqdim edəcəyimiz kitabda isə söhbət Qubanın ağalması, Qubada meyvəçiliyin tarixindən gedir. Kitabda Qubada meyvəçiliyin tarixi, inkişafı və hazırki vəziyyətindən danışılır. Cəmil Məmmətli və İsmira Cavadovanın reportajında. Sarı turş, cırhacı, çibir, ağalma, şıxcanı, əyubi, qəndalma, şirvan gözəli. Bunlar dadı damaqlardan, adı yaddaşlardan silinmiş qədim alma sortlarıdır. Abasbəyli, cırnəbili, nararmudu, qara armud, sinə armud, nurumburun, zəhriyi. Bunlarsa çoxdan unudulmuş qədim armud sortlarıdır. Müasir meyvəçilikdən adı silinmiş bu sortların yalnız bir qismini sadaladıq. Qubada meyvəçiliyin tarixi kitabındasa adı heç bir siyahıda olmayan belə qədim alma armud sortları daha çox. Qubalılar yığışıb öz meyvəçiliklərinin tarixini yazıblar ki, yerli bağbanlar oxuyub qədim sort meyvələr haqqında məlumatlansınlar, onları yenidən yetişdirməyin yolları haqqında bilgilənsinlər. Yerli meyvəçiliyin tarixini elə institutun əməkdaşı, jurnalist Zaur Quliyev araşdırıb. Təşəbbüs isə Azərbaycan Elmi Tədqiqat Baxçılıq və Subtropik Bitkilər İnstitutunun direktoru İlham Qurbanovdan gəlib. Kitabda əməyi keçənlər bir yeri toplaşıb, ona təqdimat mərasimi də keçiriblər. Ya, bu kitabda göstərir ki, yəni yeni gələn texnologiyanı Quba təsisləri gətirib də, yəni institutlar burada, yəni ki, məndə biraz qısqançlıq yarandı ki, Qubanın adı almanın üstündə götürülüb verilir digər rayonlara. Hamısı bizimkidir. Ancaq indi Qubanın belli almadı. Müəllif Zaur Quliyev, Respublikada baxçılığın mərkəzi hesab olunan Qubada meyvəçiliyin elmi əsaslarla 100 ildən çox inkişaf tarixini araşdırıb. Nəşrdə hazırda rayondakı müvafiq elmi tədqiqat müəssisələri haqqında da məlumat verilir. İnstitutun elmi işlər üzrə direktor müavini Vahid Əliyev kitabı meyvəçiliyi ilə məşğul olan bağbanlar və kənd təsərrüfatı mütəxəssisləri üçün faydalı sayır. Hər Qubanız üçün bu böyük belə bu tarixi sənəd. Yəni
Her biri o gidip arşivde her birinin o akranoloji mermerlerinin araştırılması, tarihi mermerlerinin araştırılması, ayrıca da meyveçiliğin tarihi ve aynı zamanda burada faaliyet gösteren yerin mesleler hakkında, o cümleden yerin tedbiyat bahçeleri institutu hakkında. Yani 64. yıldan bu institut burada faaliyet gösterir ve 2001 yıldan Quba Regional Araştırma Merkezi burada faaliyet gösterir. Məqsəd yaddan çıkmış meyve sortlarını yeniden yetiştirmeye tekan vermeydi. Ve sonda Donetsk'de Rusya perest separatçı liderler referandumun nəzərdə tutulduğu kimi mayın 11-də keçiriləcəyini bəyan ediblər. Rusya prezidenti Vladimir Putin bundan bir gün əvvəl Ukraynanın şərqində nəzərdə tutulan referandumu geri çəkməyə çağırmışdı. Amma özünü Donetsk Xalq Respublikası adlandıran separatçıların koordinasiya komitəsi cuma axşamı referandumun mayın 11-də keçirilməsi barədə qərar qəbul edib, həmçinin Lugansk Donetskin ardınca eyni bəyanatla çıxış edib. Xatırladaq ki, Ukraynanın şərqindəki Rusya perest qüvvələr bir neçə həftədir ki, bir sıra şəhərlərdə hökumət binalarını zəbt ediblər. Onlar bölgəyə daha geniş səlahiyyətlər verilməsini tələb edirlər. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım Vaqif Məmmədli. Azadlıq Radiosu az saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitter-də izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.